Hər vaxtınız xeyir olsun, qiymətli həmvətənlər. Bu videoda sizə həbsdə saxlanılan Azərbaycan Xalq Cəbhəsi Partiyasının lideri Əli Kərimlinin ailəsi vasitəsilə ictimaiyyətə göndərdiyi növbəti müraciəti oxuyacağam. Tanış olacaqsınız. Bəyənsəniz efiri paylaşmağı sizdən rica edirəm. Əli Kərimli göndərdiyi açıqlamada bildirib. Demokratiya harda varsa, orada azadlıq var, xarici investisiyalar var, beynəlxalq yardımlar və inkişaf var. Harda tək adam hakimiyyəti varsa, orada korrupsiya var, sərvətlərin xaricə daşınması var, hüquqsuzluq və səfalət var. Dövlət Təhlükəsizlik Xidmətinin tədrisxanasında hökumət televiziyalarına baxıram və orada maraqlı şeylər müşahidə edirəm. Əvvəla məlum olur ki, Avropaya, başqa inkişaf etmiş ölkələrə sərmayə qoyan Azərbaycanda qiymət artımı, cərimə artımı mütəmadi davam edir. Hətta televiziyalardan öyrəndim ki, ölkədə kərə yağının qiyməti 37 manata qalxıb. Onu da gördüm ki, həm sərmayə və həm də maddi baxımdan regionda lider olan dövlətimin məktəblərində qapı yox, pəncərə yox, istilik sistemi yox, amma sərmayələrimiz Avropaya daşınır. Eyni zamanda hökumət televiziyaları göstərir ki, Ermənistana Avropa İttifaqından, Amerika Birləşmiş Ştatlarından 100 milyonlarla yardım daşınır. Milyardlarla sərmayə gəlir. Yeni texnologiyalar gəlir. Ermənistanın gündəminə baxıram. Azərbaycanın gündəminə baxıram. Azərbaycanın gündəmində qiymət artımı, ölkədən çıxarılan sərmayələr, yoxsulluq və səfalət, həbslər və repressiyalar. Ermənistanın gündəmində ölkəyə xarici yardımların gəlməsi, sərmayələrin, texnologiyaların gəlməsi, avrointeqrasiya və seçki həyəcanı. Bax, budur fərq göz qabağında. Görünür ki, harda demokratiya varsa, orada təkcə azadlıq yox, həm də inkişaf var, firavanlıq var və günü-gündən insanların həyatı yaxınlaşır. Harda ailə hakimiyyəti, tək adamın hakimiyyəti var, orada səfalət hökm sürür. Korrupsiya, işsizlik baş alıb gedir. Ona görə xalqımız bilməlidir ki, mənim əqidə dostlarım, digər siyasi məhbuslar demokratik dəyişikliklər uğrunda mübarizə apararkən təkcə demokratiya, insan hüquqları və azadlıqlar tələb etmirik. Demokratik dəyişikliklər həm də və ilk növbədə azad rəqabətdir. Xarici sərmayənin ölkəyə gəlişidir. Çox sayda iş yerləri deməkdir, rifahdır, texnologiyadır, inkişafdır, deyə Əli Kərimli Dövlət Təhlükəsizlik Xidmətindən göndərdiyi açıqlamada bildirir. Sağ olun, sağlıqla qalın.